Dəyərli izləyicilərimiz, Binə qəsəbəsi, Binə Safxoz arasında. Mehriban qoşulardan sola Şəhid Qardaşlar küçəsindən də gəlmək olur. Yəni bir neçə tərəf, bir də zavod yolundan da gəlmək olur. Bax belə düz çipsi zavodunun yanında. Bax göstərim sizə. Çipsi zavodunun düz yanında. Bax belə bir 5 sotun içində iki otağı hazır, qazı, işığı, suyu. Ya belə bir geniş həyətli olan təcili olaraq bax belə bir evimiz satışa çıxıb. Birbaşa yola baxır ha. Baba bax, çox gözəl bir həyətdir. Bax sanitar qovşağına kimi hazırdır. Girən kimi bax görürsüz. Bax burada sanitar qovşağıdır. Həyəti genişdir, ağaclarına kimi var. 5 sot, yəni artıqlaması ilə də ha, 5 sotdur. Görürsüz artıqlaması ilə də həyətində istədiyiniz ağaclar da var. Bu ev, bu nədir? Bu hamamda. Bu hamamıdır evimizin. Bu hamamdır. İki dənə də otaq var burada. Onları da göstərim sizə. Hazırdır. Bax bu dəqiqə kim istəsə buranı alıb bir dənə bura bir dənə isti pol, vso. Bax bu bir otaq, çorna katına kimi qoyul vurulub. Bu da evimizin ikinci bir otağıdır. Genişli otaqlarda. Buranı pol da eləmək olar, isti pol da eləmək olar dəyərli izləyicilərimiz. Bax geniş həyətlə. İndi də sizə buradan çəkim. Bax göstərirəm sizə bax. Hər tərəfi də yaşayışlıdır. Ağacları da görürsünüz, hamısı da bar gətirən ağaclardır. Və bu da evimizin çöl görünüşüdür. Dəyərli izləyicilər, qiymət təcrübələrdə 40 minə deyilir. Kommunallarda hamısı da var, su da var. Amma su, kanal suyudur, amma suyu da var, qaz da var, işığı da var. Qiymət 40 mindir. Reallıq olsa yenə razılaşmaq olar. Sağ olun.